Salam, əziz və dəyərli tələbələr. Hamınızı xoş gördük. Bizim bugünkü mövzumuz 8-ci imam Əli ibn Musa Rıza əleyhisselamın həyatı və onun dövründə baş verən hadisələr haqqında olacaqdır. İmam Rıza əleyhisselamın əsl adı Əli, Rıza isə onun ləqəbidir. Rıza razılıq mənasındadır. Yəni Allah, Peyğəmbər və onun və digər imamlar ondan razı qalmışlar. Bu keyfiyyət digər imamlarda da olmuşdur. Lakin İmam Rızanın xüsusiyyəti odur ki, həm onunla müvafiq olanlar, həm də müxalif olanlar İmam Rızanın belə deyə də ədəbindən, əxlaqından razı qalmışlar. İmam Rıza əleyhissalam hicrətin 148-ci ili Zilqədə ayının 11-də və yaxud 15-də miladi tarix ilə 763-cü il Abbasi xəlifəsi Mənsur Davaniqinin xilafəti dövründə Peyğəmbər şəhəri olan Mədinədə anadan olmuşdur. Atası İmam Musa Kazım əleyhissalam, anası isə Zəngibar əhlindən olan Nəzmə adlı bir xanım olmuşdur. Tarixi mənbələrdə onun adını Əsma, Səmanə, Ərva, Tuqdan və Xəzana kimi də qeyd edirlər. Rəvayətlərdə deyilir ki, İmam Kazımın anası Həmidə Nəzmə adlı kənizi yenicə almışdı ki, yuxuda Allah Rəsulu Həzrəti Məhəmməd sallallahu görür. Həzrəti Məhəmməd sallallahu yuxuda Həmidəyə buyurur ki, ey Həmidə, Nəzməni oğlun Musaya bağışla. Ondan yer əhlinin ən yaxşı adamı doğulacaq. Məhz Həmidə bu əmrə əməl edir və Nəzməni İmam Kazım əleyhissalama bağışlar. Məhz o İmam Kazım əleyhissalamla Nəzmənin izdivacından 8-ci imam Rıza əleyhissalam dünyaya gəlmişdir və bu İmam Rıza əleyhissalamın belə deyək, doğumundan, anadan olmasından sonra Həmidə Nəzməyə Tahirə, yəni pakizə qadın adını vermişdir. İmam Rıza əleyhissalam İmam Rıza ilə Mədinədən Tusa qədər o yol yoldaşı olan İbrahim İbni İsmail belə deyir, onun kimisə zülm etdiyini, danışanın sözlərini kəsdiyini, möhtacı rədd etdiyini, kiminsə yanında ayağını uzatdığını, bizimlə birlikdə olaraq oturarkən belini nəyəsə söykədiyini və kimisə təhqir etdiyini görmədi. İmam Rıza əleyhissalam imam olduğu ilin 20 ilinin 10 ilini Xəlifə Harun Ər-Rəşid ilə, 5 ilini Məhəmməd Əmin ilə, son 5 ilini isə belə deyək də, Abdullah Əl-Məmunla həmzaman olmuşdur. İmam Rıza əleyhissalam xəlifə Məmunun hakimiyyətə gəlişinə qədər öz doğma vətəni müqəddəs Mədinə şəhərində yaşamışdır. Xəlifə Məmun hakimiyyətə gəldikdən sonra İmam Rızanı Xorasana çağırmışdır. Nəhayət Hicrətin 203-cü ili Səfər ayında məhz xəlifə Məmunun əmri ilə indiki Məşəd şəhərində şəhadətə çatdırılır. İmam Rıza əleyhissalam xəlifə Harunun dövründə Hicrətin 183-cü ili miladi 799-cu ildə İmam Kazım əleyhissalam xəlifə Harun əmri ilə Bağdad zindanında zəhərlənib şəhid olunduqdan sonra İmam Rıza əleyhissalam imam olduğu müddətin 10 ilini dediyimiz kimi Harun ilə birlikdə bir dövrdə yaşamışdır. Bu müddət xəlifə Harunun öz başınalıq, azınlıq mühiti olması ilə yanaşı, həm də İmam Rızanın nisbətən azad yaşadığı və elmi-mədəni fəaliyyəti dövrü hesab olunur. Çünki xəlifə Harun bu müddət ərzində İmam Rızaya toxunmamış və İmam Rıza açıq şəkildə fəaliyyət aparmışdır. Buna görə də Həzrətin yetirdiyi şagirdlər İslami Elmlər Ocağında təlim etdiyi Quran-ı Kərim həqiqətləri və İslam marifi də məhz bu dövrə təsadüf edir. Xəlifə Harunun təzyiqləri azaldaraq, İmam Rızanı nisbətən azad buraxmasının səbəbi bəlkə də elə onun İmam Kazım əleyhissalamın İmam Kazım əleyhissalamı şəhid etməsi və həmin bu İmam Kazım əleyhissalamın şəhadətindən sonra cəmaatın xəlifəyə qarşı etirazı olmuşdur. Xəlifə Harun ən böyük cinayətin üstünü örtməyə çalışsa da, məsələlərin üstü açılır və cəmaatda ona qarşı böyük nifrət hissi oyanır. Buna görə də Xəlifə Harun Rızaya toxunmamaqla özünə bəraət qazandırmaq istəyirdi. Onun İmam Kazımın paç cənazəsini zalımların əlindən alıb böyük hörmətlə dəfn edən əmisi Süleyman İbni Əbu Cəfərə yazdığı Allah Sindi İbni Şahəkə lənət etsin, o bu işi mənim icazəm olmadan görmüşdür.
məzmunlu məktubu da bu məsələni bir daha sübut edir. Bu məsələni təsdiq edən başqa bir fakt da Xəlifə Harunla Yahya ibn Xalid Bəlməkinin İmam Kazım haqqındakı söhbətidir. İmam Kazımdan Xəlifə Haruna şikayət edən Yahya belə deyir: Musa ibn Cəfərdən, yəni İmam Kazımdan sonra onun oğlu yerinə keçərək imamət iddiası edir. Yaxşı olar, indidən xəlifənin məmurları onun qarşısını alsın, onu nəzarətə götürsünlər. İmam Kazımın şəhadətini unutmayan və hələ də onun aqibətindən incəranslıq çəkən Xəlifə Harun belə deyir: Atasının başına gətirdiyimiz bəs deyil, istəyirsən ki, biz bir dəfəlik qılınc götürüb bütün Ələviləri, yəni Əlinin nəslindən olanları qıraq. Xəlifə Harunun qəzəbi sarayda olanları sakitləşdirib icazə vermədi ki, bir də kimsə İmam Rızanın ardınca pis-pis sözləri desinlər. İmamımız Əleyhisselam Xəlifə Harunun xəlifə olduğu müddətdə yaranmış bu fürsətdən istifadə edib öz imamətini aşkar edir və bu barədə atababalarından fərqli olaraq heç də təqiyyə etmirdi. Hətta o həzrətin bəzi dostları onu bu işdən çəkindirirdilər. İmamımız Əleyhisselam isə onları arxan edib buyururdu ki, Xəlifə Harundan ona heç bir xətər, ziyan dəyməyəcəkdir. Səffan ibn Yahya belə deyir: İmam Kazım vəfat etdikdən sonra İmamımız Əleyhisselam imamət məqamını aşkar etdi. O həzrətə o aşkar etdi və geniş şəkildə, belə açıq şəkildə təbliğat apardı. Məhz bundan narahat olan ətrafdakılar ona belə dedilər ki, siz çox məsuliyyətli bir işi aşkar edirsiniz. Biz bu zalim Xəlifə Harunu sizin üçün çox təhlükəli sanırıq. İmamımız Əleyhisselam buyurdu: O nə qədər çalışsa da mənə bir şey edə bilməyəcək. Həmçinin Məhəmməd ibn Sənan rəvayət edib deyir ki, Harun xəlifə olduğu vaxt İmam Rzaya dedim: Xəlifə Harunun qılıncından hələ də qan damcıladığı halda siz imamət məqamınızı aşkar edərək atanızın yerinə keçmişsiniz. İmam Rzaya Aleyhisselam buyurur: Cəddi İslam Peyğəmbəri Həzrəti Məhəmməd Sallallahu Həzrəti Məhəmmədin buyurduğu söz mənə güc-qüvvət verir. Vaxtı ilə elə belə deyə də babam Həzrəti Məhəmməd Sallallahu da deyilmişdir ki, Əbu Cəhlin şərrindən gözlə, özünü qoru, Əbu Cəhl olan yerdə sənin müvvətini açıqlama. Amma Həzrəti Məhəmməd Sallallahu belə buyurmuşdur ki, əgər Əbu Cəhl mənim başımdan bir tük əsir etsə, onda mən Peyğəmbər deyiləm. Məhz Allah Rəsulunun bu sözünə əsaslanan Həzrəti İmam Əleyhisselam da belə buyurur ki, əgər deyir Xəlifə Harun mənim başımdan bir tük əsir etsə, mən heç imam deyiləm. Və belə deyək, Harun Ər-Rəşid qeyd etdiyimiz kimi xilafəti dövründə İmamımız Əleyhisselama toxunmur, onu belə təzyiq altında saxlamır və bundan istifadə edən İmamımız Əleyhisselam açıq şəkildə öz təbliğatını aparır, geniş şəkildə tələbə yetişdirir və həmin tələbələr də imamdan öyrəndikləri elmləri digər məntəqələrdə təbliğ etməklə məşğul olurdular. 809-cu ildə Xəlifə Harun Ər-Rəşidin vəfatından sonra onun vəsiyyəti əsasında oğlu Əmin, Abdullah Əmin, Məhəmməd Əmin Abbası xəlifəsi təyin edilir və Əminin xilafət dövrü 809-cu ildən 813-cü ilə qədər, yəni 4 il davam etmişdir. Xəlifə Harun özü hakimiyyətdə olarkən anası Zibeydə olan Məhəmməd Əmini birinci vəliyyət seçib, cəmaatdan onun üçün beyət alır. Qısa müddət sonra isə anası İranlı mərazil olan digər oğlu Abdullah Əl-Məmun isə özünün ikinci vəliyyəti təyin edir. Hicrətin 193-cü ilində Xəlifə Haruna xəbər verirlər ki, Xorasan əyalətinin şəhərlərində cəmaat qiyam etmiş, ordu başçıları nə qədər çalışsalar da qiyamı yatıra bilməmişlər. Xəlifə Harun öz vəzir vəkili, müşavirləri ilə məsləhətləşdikdən sonra bu qərara gəlir ki, özü şəxsən qiyam qaldırılmış ərazi olan Xorasan məntiqəsinə gedib məhz qiyamı yatırsın. Bu məsələdə deyir, oğlu Əmini Bağdadda qoyan Xəlifə Harun digər o vəliəhdi Məmunla birlikdə və vəzirləri ilə birlikdə Bağdadı tərk edərək Xorasana doğru hərəkət edir və belə deyək, məqsəd də bu idi ki, dediyimiz kimi həmin o Xorasanda baş verən qiyam Rafi ibn Leysin qiyamını yatırsın. Xorasanda qiyamı yatıran Xəlifə Harun məqsədə həmin məntəqədə əsası bərpa edə bilir, ancaq o bir daha xilafətin mərkəzi olan Bağdada qayıda bilmir. Hicrətin 193-cü ili Cəmadəl-Axir ayının
üçündə miladi 809-cu ildə məhz Məşhəd şəhərinin yaxınlığındakı Tus şəhərində xəlifə Harun Rəşid vəfat edir. Onun vəfatından sonra iki qardaş, iki vəliyyət məhz Əminlə Məmun arasında məhz xilafət uğrunda mübarizə başlayır və bu mübarizə 809-cu ildən 813-cü ilə qədər davam edir. Və bu mübarizə nəticəsində belə deyə də xilafətdə bir çox insanlar, bir çox Abbas əsgərləri qətl edilir. Xəlifə Harun Tus şəhərində vəfat etdikdən dərhal sonra cəmaat onun Bağdadda o qalmış oğlu Əminə bəyət edir. Xilafəti əldə edən Əmin qısa müddət sonra qardaşı Məmunu vəliyyətlikdən çıxarıb öz oğlu Musanı vəliyyət təyin etmək fikrinə düşür. O bu barədə öz vəzirləri ilə məsləhətləşsə də Məmunun vəliyyətlikdən çıxarılmasını təkid edən vəzir Fəzl ibn Rəbi və Əli ibn İsa ibn Mahan təkid edirlər ki, nə qədər gec deyil, Əməmun vəliyyətlikdən kənarlaşdırılsın, onun yerinə öz oğlu Musa təyin edilsin. Təbii ki, burada həmin bu şəxslərin, xüsusilə Fəzl ibn Rəbinin məqsədi var idi. Çünki Harun Ər-Rəşid Xorasanda olarkən Fəzl ibn Rəbi də Xorasanda idi onunla birlikdə və Harun belə göstəriş vermişdi ki, əgər mən bu xəstəlikdən saqqa çıxmasam, vəfat etsəm, burada olanlar hamısı Məmuna bəyət etsinlər. Lakin həmin bu xəlifə Harun vəfatından sonra Fəzl ibn Rəbi Xorasanda qalmayıb, Bağdada qayıtmış və Əminə bəyət edərək onu xəlifə kimi təyin etmişdir. Və bunun müqabilində Fəzl ibn Rəbi təşhid ilə Əmindən tələb edirdi ki, Məmunu vəliyyətlikdən azad etsin. Qorxurdu ki, Əmindən sonra xilafətə gələn Məmun Fəzl ibn Rəbinin etdiyi səhvi bağışlamayıb onu edam etdirsin. Xəlifə Əmin isə axırda qardaşının vəliyyətlikdən çıxarılması barədə qərar verir. Məmun da öz növbəsində qardaşının bu hərəkətinə cavab olaraq onu xəlifəlik məqamından kənarlaşdırır. Və nəticədə İslam dünyasında iki xəlifə hakimlik etməyə başlayır. Xorasanda Məmun, Bağdadda isə Əmin. Aparılan bir sıra nizami mübarizələrdən sonra nəhayət hicrətin 98-ci ilində, miladi 813-cü ildə xəlifə Əmin Məmunun orduları tərəfindən əsir götürülərək Tahir ibn Hüseyn tərəfindən edam olunur. Beləliklə, ölkənin bütün kişiləri artıq xəlifə olaraq Məmunun ixtiyarına keçir. Xəlifə Əminin hakimiyyəti və xəlifə Harun ölümündən Məmunun hakimiyyətə gəldiyi dövrə qədər İmam Rıza əleyhissalamla dövlət nümayəndələri arasında, yəni ambasi dövlətindən söhbət edir, heç bir ədavət, toqquşma baş verməmişdir. Məlum məsələdir ki, Bəni Abbas xəlifələri daxili ixtilaflara, Əminlə Məmun arasındakı münaqişələrə, Məmunun vəliyyətdən çıxarılıb Əminin oğlu Musanın vəliyyət seçilməsi kimi çəkişmələrə məruz qaldıqları üçün bu az müddətli vaxtda İmam Rıza əleyhissalam və ümumiyyətlə İmam Əlinin nəslindən olanlara əziyyət etməyə heç vaxt tapa bilməmişlər. Bu illər ərzində, yəni Hicrətin 193-cü ili, 198-ci illər arası, eyni zamanda miladi 809-813-cü illər İmam Rıza əleyhissalamın ən belə deyir, rahat dövrü olmuş, nisbi azadlıq dövrü olmuş və həmin bu 4 il müddətində İmam Rıza əleyhissalam dediyimiz kimi bu qısa müddətdən istifadə edərək Peyğəmbər elmini kifayət qədər xilafət məmləkətində, xilafət ərazilərində yaymaqla məşğul olmuş və xeyli sayda tələbələr yetişdirmişdir. Məhz 813-cü ildə xəlifə Məmunun edam olunmasından sonra Xorasanda Abbasi nümayəndələri xəlifə Məmuna bəyət edərək onu rəsmi xəlifə kimi tanımışlar və bundan sonraki dövr artıq İmam Rıza əleyhissalamın son imamətinin 5 ili xəlifə Məmunun xilafət dövrünə düşür. Xəlifə Məmunun anası Mərazil adlı Xorasanlı bir kənz olmuş. Oğlunun anadan olmasından bir neçə gün sonra dünyasını dəyişmiş, beləliklə də xəlifə Məmun anasız və yetim bir uşaq kimi saxlanılmışdır. Tarixi mənbələrdə qeyd olunur ki, xəlifə Məmunun anası Harunun aşpazxanasında olan kənizlərin ən eybəcəri və ən çirkini olmuşdur. Bu məsələnin özü onun necə hamilə olmaq dastanını sübut edir. Mənbələrdə onun necə hamil olmasını belə qeyd edirlər. Xəlifə Harun arvadı Zibeydə ilə şahmatı oynayarkən
ona uduzur. Zübeydə Haruna deyir ki, uduzduğuna görə mütləq aşbazxanasının ən eybəcər, ən çirkin kənizi ilə, yəni mərazi ilə yaxınlıq etməlidir. Bu şərtə razı olan xəlifə Harun Zübeydəni razı salmaq üçün bütün Misir və İraq gəlirini ona verəcəyini bildirir. Lakin bunu qəbul etməyən Zübeydə göstəriş verir ki, uduzduğunun qarşılığı olaraq sən mütləq şəkildə aşbazxanaya düşməlisən, ən elbəzər qadın olan, həm kəniz olan məraziliyə gətirməlisən və onunla yaxalıq etməlisən. Belə deyir, bu söhbətdən sonra sıxılma vəziyyəti qalan Harun Rəşid aşbazxanaya yenir və həmin məraziliyə yaxalıq edir və bu izdivacdan, belə deyir də zinadan və məmun dünyaya gəlir və dediyimiz kimi Peyğəmbər sallallahu hədisi burada da özünü göstərir ki, biz əhl-i beyti yalnız zinadan əmələ gəlmişlər sevməz. Yəni, məmun da gördüyümüz kimi zinadan əmələ gəlir və nəticəsi olaraq o da zamanın imamı, İmam-ı Zəhr-i İslamı şəhid etməkdən çəkinmir. Məmun icrətinin 70-ci ilində, miladi 786-cı il atası Harunun xəlifəlik məqabına çatdığı gün anadan olmuş və hicrətin 218-ci ilində vəfat etmişdir, yəni 833-cü ildə. Atası Məmunu tərbiyələndirmək üçün Cəfər ibn Yəhiyyə Bəlməkiyə tapşırır. Ona Zur Riyasətəyin ləqəbi ilə məşhur olan Məmunun vəziri olmuş Fəzl ibn Səhil tərbiyə verir. Məmun ordunun ali baş komandalığına isə xilafəti dövründə Tahir ibn Hüseyni təyin edir. Xəlifə Məmunun həyatı başdan başa fəaliyyətlə dolu olmuş və o, hər hansı bir rifah, asayiş və eləncədən uzaq olmuşdur. Təbii ki, bunun da məqsəd var idi. Onun həyatı Zübeydənin qucağında böyümüş qardaşı Əmrin həyatının əksinə idi. Zübeydəni tanıyan hər hansı bir şəxs Əmrin həyat tərzinin nə dərəcədə əyləncə və keflə keçdiyini asanlıqla anlaya bilər. Məmun heç də qardaşı kimi özünü bir o qədər də əslinə cəbhət edə bilmirdi. Nə təkcə öz gələcəyinə arxan deyildi, üstəlik çox yaxşı başa düşürdü ki, Ambasilər onun hakimiyyətinə tabi olmayacaqlar. Buna görə də özünü arxasız bilən Məmun məhz bu səbəbdən gələcək işlər barədə planlar hazırlayır. Xəlifə Məmunun tutduğu mövqeyini anladıqdan sonra həmçinin qardaşı Əminin bəzi cəhətlərdə ondan üstün, özünün isə həmin cəhətlərdən məhrum olduğunu başa düşdükdən sonra yeni planlar həyata keçirməyə başlayır. Əminin buraxdığı səhvlər eyni zamanda onun üçün ibrət dərsi olur. Məsələn, Fəzl ibn Səhil başı əyləncəyə qarışmış Əminin səhvlərini görüb Məmuna deyirdi ki, sən özünü təqvalı, dindar və əxlaqlı göstər. Məmun da Fəzl ibn Səhilin dediyi kimi edərək, Əminin ciddi yanaşmadığı işlərə çox ciddiyyətlə yanaşırdı. Ümumiyyətlə, Məmun müxtəlif elm sahələrində şöhrət qazanmış və öz taytuşlarından hətta bütün Abbasi nümayəndələrindən üstün idi. Bəziləri deyirlər ki, Abbasilər arasında Məmundan bilikli şəxs olmayıbdır. İbn-i Nədim onun haqqında belə deyir, Məmun üçün bir də xəlifələrlə müqayisədə, Məmun daha doğrusu bütün xəlifələrlə müqayisədə fiqh və əqaid elmlərində alim idi. Həmçinin Həzrət Əli əleyhissalam mənbələrdə belə qeyd olunur ki, belə buyurmuşdur ki, bir gün o İmam Əli əleyhissalam, yəni Bəni Abbas sülaləsi haqqında danışarkən buyurmuşdur. Onların yetincisi olan Məmun hamısından bilikli olacaqdır. Siyuti İbn-i Təqriverdi və İbn-i Şakir Kətibi xəlifə Məmunu bu cür tərifləmişlər. Məmun uzaqgörənlik, iradə, səbir, bilik, zirəklik, heybət, şücaət, şərafət və səxafət baxımından Bəni Abbasın ən yaxşı şəxsi olmuşdur. Düzdür, o bu xüsusiyyətlərin hamısını Quranı məxlub bilməsi ilə ləkələmişdir. Məmunun atası da onun qardaşı Əmindən üstün olduğunu vurğulayıb demişdi ki, belə qərara gəlmişəm ki, vəliyyətlik məsələsində dəyişiklik edib, onu elə bir şəxsə tapışırım ki, əxlaqını daha çox bəyənir, rəftarını xoşlayır, siyasətini arxayın, zəiflik və süslük baxımından ondan arxayına. Bu da Abdullah Əl-Məmundan başqası deyildir. Ancaq Bəni Abbas öz nəfslərinin tələbinə əsasən Məhəmməd Əl-Əmini istəyir. Çünki o özü də nəfsan istəklərinin ardınca olub əli israf cəhətdən açıqdır və onun qərar çıxarmasında qadın və kəncilərin də rolu var. Abdullah Əl-Məmunun isə gözəl metodu özünə məxsus rəyi vardır və bu cür böyük bir vəzifəni mənimsəməyə etibarlı şəxsdir.
Xəlifə Məmun Məmunun hakimiyyətə gəlişi ilə İmam Rızanın həyatında yeni bir mərhələ, yeni bir səhifə açılır. Bu elə bir səhifə idi ki, başdan ayağa İmam Rıza əleyhissəlamın qəmli, qüssəli illəri ilə dolu idi. Çünki həqiqətən də məhz Xəlifə Məmunun hakimiyyətə gəlişi ilə İmam Rıza əleyhissəlamın həyatında artıq qaranlıq günlər başlayır. İmam Rıza əleyhissəlam rahat şəkildə təbliğat apara bilmir. Elmlə məşğul ola bilmir və eyni zamanda hətta Mədinədə belə rahat yaşaya bilmir və bunun müqabilində Xəlifə Məmun İmam Rıza əleyhissəlamı Mədinədən Xorasana gətirir. Bunda da özünə məxsus xəlifənin məqsədləri var idi. Xəlifəlik məqamını qəsb edənlərin istər Bəni Ümeyyədən olsun, istərsə də Bəni Abbasdan ən çox qorxduqları şəxslər İmam Əlinin övladları olmuşlar. Çünki cəmaatın böyük bir qismi xəlifə olmağı onların haqqı bilir və üstəlik onları belə deyək, hər cür fəzilə sahibi bilirdilər. Elə buna görə də İmam Əli əleyhissəlam övladları daima işgəncələrə məruz qalaraq xəlifələr tərəfindən əziyyət çəkir, axırda da onların əli ilə şəhadətə qovuşurdular. Xəlifə Məmun isə ətrafdakılarının əksəriyyəti İmam Əlinin övladlarına qarşı mehriban olub, onlara xüsusi hörmət bəslən İranlılar olduğu üçün Şiəliyə rəğbət bəsləyirdi. Yəni belə deyək, Xəlifə Məmun diqqət etdiyimiz kimi Bağdatda yox, məhz Xorasanda xilafətə çatmışdı və Xorasan əhalisi belə deyək də Əhləbeyt tərəfdarı idi və Xəlifə Məmunun da dövründə yanında, ətrafında daha çox Əhləbeyt sevərlər var idi. Məhz bu baxımdan Xəlifə Məmun digər xəlifələr kimi Əhləbeytə qarşı sərt tədbirlərə birbaşa keçə bilmir. Məhz bunu başa düşən Xəlifə Məmun siyasətlə İmam Rıza əleyhissəlamı təzyiq altında saxlayıb, onun geniş fəaliyyətinə imkan verməməyə çalışırdı. Bu səbəbdən Məmun ata-babası Harun və Mənsur kimi imamı həbs edib ona əziyyət verə bilmirdi. Buna görə də Xəlifə Məmun yeni bir metod fikirləşir. Ondan sonraki xəlifələr də məhz bu metoddan istifadə etməyə başlayırlar. Xəlifə Məmun qərara gəlir ki, İmam Rızanı öz qamətgahı yerləşən Mərv şəhərinə gətirib, o həzrətlə mehribancasına rəftar etsin və onun elmi istimai mövqeyindən istifadə etməklə yanaşı bütün işlərini nəzarət altında saxlasın. Bundan sonra təbii ki, həmin bu planların həyata keçirilməsi üçün Xəlifə Məmun İmam Rızanı Xorasana gətirmək barədə olan planını həyata keçirməyə çalışır. Xəlifə Məmun əvvəlcə İmam Rızanı İmam Əlinin nəslinin adı sanlı şəxsləri ilə birlikdə xilafət mərkəzinə hörmətlə dəvət edir. Həmin vaxt xilafət mərkəzi Mərv şəhəri idi. İmam Rıza əleyhissəlam Xəlifə Məmunun dəvətini qəbul etmədi. Lakin Məmun çox təkid etdikdən və İmam Rıza ilə onun arasında çoxlu məktublaşmalar olduqdan sonra nəhayət İmam Rıza əleyhissəlamın belə dedi, o həzrət İmam Rıza əleyhissəlam nəslində olan bir dəstə adlı sanlı şəxslərlə birlikdə Mədinədən Xorasana doğru hərəkət edir. Xəlifə Məmun İmam Rızanın karvanını gətirmək vəzifəsinə təyin olunmuş İsa İbni Cəludiyyə, digər bir rəvayətə görə isə Rəca İbni Əbu Zəhəqa tapşırmışdı ki, karvandakılara, xüsusən də İmam Rızaya lazımi hörmət edilsin. Ancaq İmam Rıza cəmaatı xəbərdar etsin deyə qəsdən bu səfərdən narazı qaldığını bildirirdi. O həzrət Mədinədən çıxmağa hazırlaşanda qohum-əqrabasını yığıb, onlardan onun halına ağlamasını istəyərkən buyurmuşdur. Mən bir daha öz ailəmə tərəf qayıtmayacağam. Sonra Peyğəmbərlə vidalaşmaq məqsədi ilə o həzrətin məscidinə daxil oldu. İmam neçə dəfə vidalaşsa da, yenə Peyğəmbərin qəbrinə tərəf qayıdıb, uca səslə ağlayırdı. Müxəvvil Sistani yazır, bu zaman o həzrətin yanına gəlib salam verərək səfərinin uğurlu olmasını dilədi. O həzrət buyurdu ki, mənə yaxşı-yaxşı bax, cəddimin yanından uzaqlaşıb qürbətdə öləcək və xəlifə Harunun yanında dəfin olunacağam. İmam Rızanın karvanının Mədinədən Mərvə gəldiyi yol xəlifə Məmunun göstərişinə əsasən Bəsrə, Əhvaz və Fars şəhərlərindən keçirdi. Xəlifə Məmun ona görə bu yolu seçmişdi ki, karvan şiələrin mərkəzi olan Cibəl, Kufə, Kirmanşah və Qum şəhərindən keçməsi. İmam Rızanın keçdiyi şəhərlərdən biri də Nişapur şəhəri idi. Nişapurda yaşayan bütün şiələr İmamın oradan keçəcəyini biləndə onu qarşılamağa çıxdılar. Onlar İmamla
Qarşılaşarkən İmam Rıza Aleyhisselam başını kəcavədən çıxarıb buyurdu. Atam Musa İbni Cəfər, öz atası Cəfər İbni Məhəmməddən, o öz atası Məhəmməd İbni Əlidən, o öz atası Əli İbni Hüseyindən, o öz atası Hüseyin İbni Əlidən, o Allahın Rəsulundan, o da Cəbraildən, o da Allahdan rəvayət edib, Lə iləhə illallah kəlməsi mənim qalamdır. Hər kim bu qalaya daxil olsa, əzabımdan amanda qalar. Bir neçə addım getdikdən sonra İmam Rıza Aleyhisselam əlavə edib buyurdu ki, amma bunun şərtləri vardır, mən özüm onun şərtlərindən biriyəm. Bu hədis İslam tarixində və hədis elmində Silsilətü-Zəhəb hədisi, yəni Qızıl Zəncir hədisi adlanır. Ravilərin hamısı məsum olduğu və birbaşa Allahdan rəvayət edildiyi üçün qızıla bərabər tutulmuş və belə adlandırılmışdır. Rəvayətin digər əhəmiyyəti bundadır ki, İmam Rıza Aleyhisselam Allahı düzgün şəkildə tanımağın və ilahi əzabdan amanda qalmağın şərtlərindən biri kimi onun imamətini və deməli bütün əhl-i beyt imamlarının vilayətini qəbul etmək vacib bilmişdir. İmamət elə mühüm məsələdir ki, onsuz tövhidi düzgün anlamaq, dünya və ahirət saadəti qazanmaq mümkün deyildir. Lə iləhə illallah kəlməsi həqiqətdə Quran deməkdir və bu hədisdən belə çıxır ki, Quran əhl-i beytsiz səadət yolunu göstərmir. Allah İmam Əlinin vilayət məqamına seçən zaman İkmal ayəsində belə buyurmuşdur. Bu gün sizin için sizin dininizi kamil etdim, sizə olan nemətimi tamamladım və sizə din olaraq İslamı seçdim. Allah İmam Əlini canişin seçməzdən əvvəl nazil etdiyi təbliğ ayəsində belə buyurur. Ey Peyğəmbər, sənə nazil olanı insanlara təbliğ et. Əgər bunu etməsən, Allahın risalətini yerinə yetirməmiş olarsan. Vilayətin həqiqətini anlama mühüm məsələdir. Vilayət sözünün müxtəlif mənaları vardır ki, biri də dost deməkdir. Yəni, bütün müsəlmanlar əhl-i beyti sevməlidirlər. Əhl-i beytin sevgisi böyük nemət və onlarla düşmənçilik isə təbii ki, zəlalətdir, azınlıqdır. Əhl-i sünnə və əhl-i şiə mənbələrində Peyğəmbərdən bu rəvayətinə olunmuşdur ki, Allah Rəsulü buyurur, agah olun, Ali Muhammədin sevgisi ilə ölənlər şəhiddirlər. Agah olun, Ali Muhammədin sevgisi ilə ölənlər bağışlanmışlar. Agah olun, Əhl-i Beyt sevgisi ilə ölənlər tövbə ilə ölmüşlər. Agah olun, Əhl-i Beytin sevgisi ilə ölənlər kamil imanla dünyadan köçmüşlər. Agah olun, Əhl-i Beyti sevməmək, Əhl-i Beytə nifrət bəsləyərək ölənlər kafir kimi ölmüşlər. Agah olun, Əhl-i Beytə nifrət bəsləyərək ölən şəxsin burnuna beşdin qoxusu dəyməyəcəkdir. Qeyd etdiyimiz bu hədis məşhur İslam alimi olan Zəməxşərinin Əl-Kəşşaf təfsirindəndir. Vilayət sözünün ifadə etdiyi mənalardan biri də başçıdır. Yəni, vilayət əhli o kəsdir ki, onun qəlbən başçısı Əli ibn Əbu Talib ə.səlam olmalıdır. İmam Səcid ə.səlam bu haqda buyurur, vilayət və məhəbbət əhl-i beyti itayət olmadan mənasızdır. Allah Quranda buyurur, Allah iman gətirənlərin dostudur, onları zülmətdən çıxarıb işğa tərəf yönəldər. Kafirlərin dostu isə tağutdur, onları nurdan ayırıb zülmətə salarlar. Onlar cəhənnəmlikdirlər və orada həmişəlik qalacaqlar. İmam Rızadan nəql etdiyimiz hədisin mənası budur ki, Lə iləhə illallah qalasına daxil olan şəxsin başçısı Allah olmalı, əqidəsi, əməli, danışığı və rəftarında Allahdan başqa heç bir varlığın təsir bağışlaya bilməyəcəyinə inanmaqdır. Bu vilayəti qəbul edənlər möhkəm qalada məskunlaşarlar. İmam Əleyhisselam bu hədislə imanın bütün dərəcələrini, səadətin bütün mərtəbələrini, Quranın bütün mənasını və sünnənin bütün düzəliklərini vurğulamışdır. İmam Rızanın hərəkət etdiyi karvan Şəvvəl ayında Mərv şəhərinə daxil olur. Şəhərdən neçə fərsəh kənarda Məmun, Fəzl ibn-i Səhil və Bəni Abbasdan olan digər nümayəndələr imamın pişvazına çıxaraq onu böyük ehtiramla qarşılar və karvanı şəhərə daxil edirlər. İmamın ixtiyarına, belə deyək də, xəlifə Məmun əmrinə əsasən rifah və əsas üçün lazım olan hər cür şərait imamın ixtiyarına buraxılır. Yol yorğunluğunun çıxması məqsəd ilə bir neçə gün davam edən istirahətdən sonra İmam Rıza Aleyhisselam ilə xəlifə Məmun arasında müzakirələr başlayır. Və Məmun hakimiyyəti qəbul etməyi İmam Rızaya təklif edir. Lakin İmam Rıza Aleyhisselam bu təklifdən ciddi şəkildə imtina edir. İmam Fəzl ibn-i Səhil heyrətlə deyir ki, xəlifəlik məqamını o günkü gün kimi heç vaxt
dəyərsiz və ləyaqətsiz görmədi. Məmun hakimiyyəti Əli ibn Musa Ər-Rızaya təklif edir, o isə hakimiyyəti qəbul etmirdi. İmam Rızanın imtina edəcəyini bəlkə də qabacdan götür qoy edən xəlifə Məmun bu dəfə İmam Rıza ə.sələmə belə deyir ki, indiki belədir, onda vəliyyətliyi qəbul et. İmam Rıza ə.sələm buyurur, məni bu işdə də özürlü say, mən vəliyyətliyi qəbul edə bilmərəm. Məhz bundan sonra deyir, bəlkə əsəbləşən xəlifə Məmun belə deyir ki, mən bu üzrü qəbul etməyəcəm və ardıca belə hisslə halda deyir ki, Ömər ibn Xəttab vəfat edərkən 6 nəfərdən ibarət şura təyin etdi. Şuranın üzvlərindən biri də Əmir əl-Möminin Əli ibn Əbi Talib idi. Ömər həm də vəsiyyət etmişdi ki, kim müxalifətçilik edərsə, onun boynu vurulsun. İndi sən də mənim təklifimi qəbul etməlisən, çünki mən bundan başqa çarə görmürəm. Xəlifə Məmun daha sonra imamı açıq şəkildə təhdid edib, belə dedi, sən həmişə mənim fikrimin əksinə hərəkət edir və özünü mənim qüdrətimdən amanda görürsən. And olsun Allaha, əgər vəliyyətlikdən imtina etsən, səni güclə onu qəbul etməyə məcbur edəcəyəm. Əgər onda da qəbul etməsən, səni öldürəcəyəm. İmam Əleyhissalam məcbur olub Məmunun təklifini qəbul edərək belə buyurur, mən vəliyyətliyi bu şərtlə qəbul edirəm ki, ölkə işlərində bir dənə də olsun hökum verməyim və hakimiyyət orqanlarında hakim təyin edib çıxartmaq, hökum və ya fətva vermək də mənlik olmasın. Yəni, bu işlərə də mən qarışmayım. Məmun İmam Rızanı istər xəlifə, istərsə də vəliyyət kimi hakimiyyətə gətirməkdə bir neçə məqsəd güdürdü. Birincisi buydu ki, İmam Rızanı yüksək məqama əyləşdirməklə xilafət ərazisində baş qaldırmış Əhl-i Beyt üsyanlarının qarşısını alacaq. Həmin Əhl-i Beyt nümayəndələr belə deyə də İmam Rızanı əleyhissalamın vəliyyətliyindən sonra onlar qiyam etməkdən əl çəkəcəkdilər. İkincisi, İmam Rıza siyasi hakimiyyətə gətiriləndən sonra ölkədə baş verən ədələsizliklərə cavab olacaqdı, yəni xəlifə Məmunla həmin bu əməllərin həyata keçirilməsindən şərik olacaq idi. Üçüncüsü, imamımıza mərvə gətirilərək yüksək dövlət məqabına təyin edilməklə daim Məmunun nəzarət altında olacaq, sərbəst fəaliyyət imkanından məhrum olacaqdı. Bütün bu saydıqlarımızı götürüb edən xəlifə Məmun sonda İmamımıza Əleyhisselamın şərtləri əsasında onun vəliyyət seçilməsini qəbul etmiş və nəticədə 817-ci ildə Mərv şəhərində İmamımıza Əleyhisselam xəlifə Məmundan sonra vəliyyət təyin olunmuşdur və elə xəlifə Məmunun əmri ilə həmin gün beyət mərasimi keçirilmişdir və xilafət sarayında olan bütün saray nümayəndələri, yəni xəlifənin ətrafında olan bütün seçilmiş əyan-əşraflar, dövlət məmurları, sərkərdələr və digərləri xəlifə Məmunun göstərişi ilə İmamımıza Əleyhisselama beyət edərək onun vəliyyətliyini qəbul etmişlər və mənbələrə görə həmin bu məclisdə İmamımıza Əleyhisselama ilk beyət edən şəxs məhz xəlifə Məmunun oğlu Abbas ibn Məmun olmuşdur. Digər tərəfdən də Fəzl ibn Səhlin özü, Hərsəm ibn Əyinin özü, Tahir ibn Hüseynin özü və digər məşhur sərkərdələr də İmamımıza Əleyhisselama beyət etmişdir. Miladi 817-ci ildə Mərv şəhərində İmam Rızanın vəliyyət seçilməsi xəbəri yayılır. Əhali bu xəbəri heyrət dolu sevinclə qarşılayır. Ramazan ayının 7-si həftənin 1-ci günü Məmun vəliyyət təyin edilməsi məsələsini yazır və onun arxasında da imamıza başdan başa işarə və ehyam ilə dolu olan bir müqəddimə qeyd etdikdən sonra vəliyyət seçilməsinə razılıq verməsi barədə öz imzasını çəkir. İmam onu da qeyd edir ki, bu iş heç vaxt baş tutmayacaq. Sonra da həmin sənədlə əlaqədar Yahya ibn Əqsam, Abdullah bin Tahir və Fəzl ibn Səhil kimi ölkə və ordu başçıları da bu məsələdə şahid olaraq onu təsdiqləyirlər. İmam Rızan Ramazan ayının 10-cu günü cümə axşamı təşkil olunmuş məclisdə İmam Rızaya beyət edilir və İmam Rıza əleyhissalam vəliyyətli kürsüsünə əyləşir. İmam Rızanın vəliyyət seçilməsi təbii ki, o həzrətin dostları üçün baş ucalığı idi. Lakin İmam Rıza əleyhissalam özü bu hadisədən narahat və qəmgin idi. O həzrət bu bir kişinin həddən artıq çox sevindiyini gördükdə onu öz yanına çağırıb belə demişdir ki, bu işə bel bağlama, sevinmə, çünki bu iş baş tutmayacaq. İmamla bağlılığını daha da sıx etmək istəyən xəlifə Məmun qızı Ümmü Həbibəni İmam Rıza əleyhissalama ərə verir. Təbii ki, bunda da məqsəd var idi. Birinci məqsəd bu idi ki, xəlifə Məmunun fikrinə görə İmam Rıza əleyhissalamla xəlifənin qızı Ümmü Həbibə izdivac edəcək və bu izdivacdan İmam Rıza əleyhissalamın övladı gələcək və xəlifə Məmun
heç nədən çəkinmədən, qorxmadan oğlunu özündən sonra vəli təyin edəcək və həmin bu təyinatdan da nə Bəni Haşim, nə də ki Abbasilər narahat olmayacaqlar. Çünki bu uşağın, yəni İmam Zəli Əsəlamla Mühəmmənin izdivacından dünyaya gələn uşağın bir tərəfdə bir tərəfi Bəni Abbasa bağlanmış olurdu, bir tərəfi bir tərəfi də Bəni Haşimə. Hər iki halda, yəni bunun xilafətə gəlməsi ilə razılıq əldə olunacaq idi. Digər tərəfdən isə ikinci məqsəd isə məhz xəlifə Məmun qızı Ümmü Həbibəni İmam Zəli Əsəlamə ərə verməklə belə məqsəd güdürdü ki, Ümmü Həbibə daim İmam Əleyhisselamın evində olacaq və belə deyək, imamın bütün hərəkətləri vaxtı-vaxtında xəlifə Məmuna çatdırılacaq. Gördüyümüz kimi xəlifə Məmun bütün işlərində çirkinişindən, əxlaqsızlığından əl çəkmə iddiasında olmamışdır. İmamızə Əleyhisselama vəliyyətliyin təşrif edilməsində xəlifə Məmunun təbii ki, özünə məxsus fikirləri, məqsədləri var idi. Məmunun dövründə baş verən siyasi vəziyyət və şərait nəzərdən keçirildikdə məlum olur ki, o bir sıra siyasi çətinliklərlə qarşılaşmış və bu həmin bu çətinliklər qarşısında sıxılma vəziyyətində qalmış və bu vəziyyətdən çıxış yolu tapmaq üçün xüsusi planlar hazırlamışdı. Bu planların da başında təbii ki, İmamımız Əleyhisselamın xilafətliyi və yaxud da vəliyyətliyi məsələsi idi. Burada gördüyümüz kimi xəlifə Məmun xilafəti İmamımız Əleyhisselama verə bilməsə də vəliyyətliyi ona zorla qəbul etdirir və burada təbii ki, bir neçə məqsəd var idi. Birinci məqsəd belə deyə də xəlifə Məmun istəyirdi ki, Abbasilərin ona olan narazılığını aradan qaldırsın. Tarixçilərin Məmunun ümumiyyətlə əmindən qat-qat üstün və xəlifəliyə daha layiq olmasını qeyd etmələrinə baxmayaraq, Bəni Abbas nümayəndələri onunla müxalif idi. Yəni, Bəni Abbas nümayəndələri xəlifə Məmunun hakimiyyətə gəlməsindən narazı idilər. Qeyd etdiyimiz kimi, Harunun özü də bu iki qardaş arasındakı açıq-aşkar fərqi görmüş və Abbasilərin Məmunla müxalifətçilik edəcəyindən giləylənirdi. Ola bilsin ki, Abbasilərin Məmundan narazı olmalarının səbəbi bu olub ki, Məmun qardaşı Əmin əsl Abbasi nümayəndəsi idi. Amma Məmun isə qeyd etdiyimiz kimi Fars əsilli Mərazil adlı qadının övladı idi və həmin qadın da Məmunu dünyaya gətirəndən qısa müddət sonra isə dünyasını dəyişmişdir. Amma Məmunun, daha doğrusu Əminin tərəfdarları daha güclü idilər. Bunlar xüsusilə Bəni Abbas nümayəndələri idilər və anası ilə Zibeydə, yəni Əminin anası Zibeydənin olması onun xilafətdə hansı məqam sahibi olmasını sübut edir. İkinci səbəb Əminin üstün mövqeyi idi. Əminin hakimiyyətini möhkəmlətmək üçün fəaliyyət göstərən, etibar edə biləcək çoxsaylı dost və dayaqları var idi. Bunlar onun dayıları Fəzl ibn Yəhya Bərməki və məşələn əksəriyyəti eyni zamanda anası Zübeydə idi. Amma Məmunun ətrafında belə insanlar yox idilər və Məmun çalışırdı ki, məhz ətrafını Abbasilərdən olmayan şəxslər vasitəsilə gücləndirsin. Buna görə də çalışdığı qədər, gördüyümüz kimi Xorasanda olarkən, Fars əsrlilərdən olan şəxsləri hakimiyyətə gətirmiş və onların müqabilində öz arxasını gücləndirməyə çalışmışdı. Həmçinin, belə deyək, Harun Ər-Rəşidin özü buna diqqət yetirmiş və çalışdığı qədər gələcək xəlifə Məmunla Abbasi nümayəndələri arasında olan kin qüdrəti aradan qaldırmağa çalışmışdır. Tarixçilərdən bəziləri bu məsələyə aşağıdakı ifadələ toxunmuşlar ki, Hicrətin 176-cı ilində Harun Ər-Rəşid Məmunun qardaşı Əmindən sonra vəliyyət olacağı haqda qərar çıxarır. Məmun yaş cəhətdən bir ay qardaşı Əmindən böyük idi, ancaq Əmin Bəni Haşim qadınlarından olan Cəfər ibn Zibeydədən, Cəfər qızı Zibeydədən, Məmun isə əslən Xorasanın Mərazil adlı bir kənizdən olmuş, onun özü isə Məmunu doğduqdan sonra vəfat etmişdir. Məmunun atasının onu ikinci vəliyyətin etməsinə baxmayaraq, bu heç də Məmunu gələcəkdə hakimiyyətə çatmağa arxan etmirdi, çünki o yaxşı bilirdi ki, qardaşı və digər Abbasi ən əşrafları vədlərinə əməl etməyəcəklər və onu vəliyyətdən kənarlaşdırmaqla bərabər onu hətta edam etməyə çalışacaqlar. Digər tərəfdən Ələvilərin Məmuna münasibəti fərqli idi. Məlum məsələdir ki, Ələvilər nə təkcə Məmunun eləcə də heç bir
Abbasi xəlifəsinin hakimiyyətini qəbul etmirdilər. Çünki onların öz arasında hakimiyyətə gəlməyə daha layiq olan şəxslər var idi. Bunlar təbii ki, əhl-bəytdən olan şəxslər idi. Bundan əlavə, məmunun mənsub olduğu sülaləyə, yəni Bəni Abbasa, İmam Əlinin övladları daha çox nifrət bəslərdilər. Çünki onlar Ələvlərə Bəni müəyyən etdiyi zülümdən də artıq zülm etmişlər. Digər tərəfdən Ələblərin məmuna və yaratdığı sistemə münasibəti idi. Ələblər də məmunun hakimiyyətinə boyun əymirdilər. Bu da onunla əlaqədar idi ki, öncə qeyd etdiyimiz kimi onun anası, tərbiyyəçisi və qəyyumunun hamısı qeyri-ərəb olmuşdur. Ərəblər isə əsassız təəssüf keçilikləri nəticəsində digər millətləri Quran və Peyğəmbərin buyurduğunu əksinə olaraq öz nökərləri bilir. Təbii ki, məmunun bu cür olması da ərəblərin bu təəssüf keçiliyinə uyğun gəlmirdi. Xüsusən də İranlılar gözəl istedadlar nəticəsində elmi və siyasi məqamları ələ keçirərək meydanı məğrur ərəblərə çox dar etmişdilər. Həmçinin Əminin məmun tərəfindən öldürülməsi, belə deyə də artıq Abbasilərdə və o digər Abbasi nümayəndələrində məmuna qarşı olan etimadı azaltmışdı. Əmini öldürmək sahirdə məmun üçün nizami bir qələbə sayılsa da, bu ölüm onun plan və məqsədini həyata keçirməkdə ona mane olurdu. Məmunun özünü xatircəm etmək üçün istifadə etdiyi metodlar xüsusilə bu reaksiyalara məruz qaldı. O, əmini öldürmək əmrini Tahirə tapşırır. Əmrin kəsilmiş başını onun hüzuruna gətirən şəxsə isə şükür səcdəsi yerinə yetirdikdən sonra 1 milyon dirhəm pul bağışlayır. Sonra da əmr verir ki, qardaşının kəsilmiş başını bir çubuğa keçirib sarayın qarşısında açsınlar. Qoy məvacibini almağa gələn hər bir şəxs əvvəl onun başına belə deyə lənət söyləsin, sonra isə məvacibini alsın. Məmun bununla da kifayətlənməyib əmr edir ki, əminin kəsilmiş başını Xorasanda gəzdirsinlər, sonra onu İbrahim İbn Mehdinin yanına, yəni Bağdada göndərərək göstəriş verir ki, başı dəfnilsin. Həmçinin də məhz əminin qətlindən, idamından sonra İbrahim İbn Mehdi əmin için matəm saxlayanda xəlifə Məmun buna da etiraz edərək onu bu işdə qınayır. Bu hadisələrdən sonra Abbasilərdən, Ərəblərdən və hətta digər cəmaatdan təbii ki, xəlifə Məmuna olan etimad azalmışdı. Onlar artıq xəlifə Məmuna bel bağlamırdılar. Digər bir səbəb isə Ələvlərin qiyamları idi. Yəni, bir vaxtlar Məmunun tərəfdarları sırasında olmuş Əbu Səraya Kufədə qiyam qaldırır. Onun ordusu qarşılaşdığı hər hansı bir ordunu məğlub edir və hər hansı səfərə, belə deyə də şəhərə çatırdısa, həmin şəhəri mütləq şəkildə ələ keçirir. Əbu Sərayanın qiyam qaldırdığı gündən edam olunduğu günə qədər ki, 10 ay müddətində mənbələrə görə xəlifənin 200 min əskəri qətlə yetirilmişdir. Xəlifə Osmanın tərəfdarlarının mərkəzi olan Bəsrə şəhərində də Ələvilər Məmuna qarşı qiyam qaldırırdılar. Nəticədə Zeydunlar məhz həmin bu Bəsrədə baş verən qiyamın başçısı idi. Məkkə və Hicaz ətrafında Divaz ləqəbi ilə məşhur olan Əmir Əl-Möminin adlandırılan Məhəmməd İbn Cəfər qiyam qaldırmışdı. Yəməndə İbrahim İbn Musa İbn Cəfər xəlifəyə qarşı qiyam qaldırmışdı. Mədinədə Məhəmməd İbn Süleyman İbn Davud İbn Həsən qiyam qaldırır. Əhalisinin əksəriyyəti əsasən Osmanın tərəfdarları olan Vasitdə Cəfər İbn Zeyd İbn Əli və Hüseyin İbn İbrahim İbn Həsən İbn Əli qiyam qaldırırlar. Mədinədə isə Məhəmməd İbn İsmail İbn Məhəmməd qiyam qaldırır. Bir sözlə, elə bir yer qalmamışdı ki, orada Ələvilərdən biri və yaxud da bir neçəsi öz istəyi ilə və yaxud da belə də məcburən xilafətə qarşı, Abbasilərə qarşı qiyam qaldırmasın. İş o yerə çatmışdı ki, Bəni Ümeyyə və Bəni Mərvan tərəfdarları kimi tanınmış Beynən Nəhreyn və Şam əhalisi də Əbu Sürəyya ilə həmkarlıq etmək üçün ona məktub göndərmişlər. Məhz bu baş verən hadisələr xəlifə Məmunu çox narahat edirdi. Həmin bu Ələvi qiyamlarını yatırmaq istəyən xəlifə Məmun qeyd etdiyimiz kimi məhz İmamızə və İslamı özündən sonra vəliyyət təyin etmək qərarına gəlir. Xəlifə Məmun başa düşmüşdür ki, bu çətinliklərdən çıxmaq üçün aşağıdakı tədbirləri həyata keçirməlidir. Birincisi, Ələvlərin qaldırdığı qiyamları yatırmaq. İkincisi, Abbasilər hökumətini şəri hökumət kimi tanımaları barədə Ələvlərdən etiraf almaq. Üçüncüsü, Ələvlərin cəmat arasında şöhrətini aradan aparmaq. Üçüncüsü, daha doğrusu dördüncüsü, Ələvlərin xəlifə etimadını doğrultmaq. Beşincisi, öz hökumətinin
Xorasan əhalisi beləcə də bütün İranlılar tərəfindən qanunu hökumət kimi qəbul edilməsini təmin etmək, 6-cı Abbasiləri və onların tərəfdarlarını razı salmaq, 7-ci cəmaatın məmnun olan etimadını gücləndirmək, 8-ci ən əsası isə onu çox hörmətli bir şəxs tərəfindən gözləyən təhlükədən uzaq olmaq. Xəlifə Məmun İmamızadan həddən artıq çox qorxuç, çox narahat idi və buna görə də qeyd etdiyimiz kimi sonda Xəlifə Məmunun göstərişi ilə İmamımız əleyhissalam Mədinədən zor gücünə, belə təzirlə Mərvə gətirilmiş və orada xilafət sarayında yerləşdirilmiş, hətta vəliyyətlik məqamına imamatəni qəbul etdirilmiş və bununla da belə deyə də Xəlifə Məmun İmamımız əleyhissalamı öz nəzarətində saxlamağa başlamışdır. Hətta qızı Mühəbbəmni məhz imama, imamla evlənmək üçün onun evinə göndərmişdir. Əldə olan faqlar, yəni Məmunun İmam Rızanın vəliyyət seçilməsi məsələsinə olan sədaqətini şübhə altına salır. Əgər Məmun doğrudan da İmam Rızanı vəliyyət seçirdisə, bəs nə üçün? Birincisi, Məmun İmam Rıza Mədinədə olarkən bu şəhətə keçirmir və onu məmunlar vasitəsilə Mərvə gətirir. Halbuki o Mərvdə oğlu imamın adından xütbə oxuyub, özü o həzrətin nümayəndəsi kimi İranı idarə edə bilər və İmam Rıza əleyhissalam da özü nübüvvət şəhərində qala-qala Peyğəmbərin xəlifələk məqamına nail olardı. İkincisi, nəyə görə imamı qum yolu ilə deyil, məhz çətin, isti və yorucu olan Bəsrə, Əhvaz və Fars şəhərlərindən, Böyük Lut səhrasından Xorasan və Mərvə gedən yolla gətirilməsinə əmr edir. Halbuki Kufə və Qumda imamıza daha yaxşı qarşılanardı. Üçüncüsü, nəyə görə imama xəlifəlik təklifini etdiyi ilk müzakirələrdə imamızadan sonra İmam Məhəmməd təqini yox, məhz özünü vəliyyətən edir. Heç olmasa bu məsələni imamızadan sonra vəliyyətən edilməsi məsələsini məhz imamızanın öhdəsinə buraxardı. Dördüncüsü, imamın vəliyyət olması özü də bu şərtlər ki, o həzrətin hökumət işlərinə heç bir qarışacağı olmayacaq. İslam ümmətini həqiqətə nə qədər yaxınlaşda bilərdi. Bunu da nəzərə almaq lazımdır ki, İmam Rıza əleyhissalamla Məmunun arasında olan yaş fərqi təxminən 20 yaş idi. İmam Rıza əleyhissalam yəni Məmundan daha böyük idi və o həzrət belə deyə də ehtimallara əsasən, yəni yaş fərqini götürsək, İmam Rıza əleyhissalam Məmundan daha tez vəfat edəcəkdi və sonda hakimiyyət yenə də Ələvilərə çatmayacaqdı. İlk baxışda ola bilər, sadə görünsün, ancaq bir az diqqət yetirdikdə məlum olur ki, Məmun bu işdə heç də sidq ürəkdən addım atmayıb, əksinə onu bu addım atmağa məcbur edən başqa səbəblər olmuşdur. O səbəblər də təbii ki, gələcək dərslərdə açıqlanacaq və gördüyümüz kimi Xəlifə Məmun çalışdığı qədər İmam Rıza əleyhissalamı təzyiq altında saxlamış, ona əziyyət vermiş və belə deyə də onu Mədinədən Xorasana gətirməklə, Mərvə gətirməklə sanki zindanda həbs etmiş kimi saxlamağa başlamışdır. Və qeyd etdiklərimiz əsasında bir daha sübut olunur ki, Xəlifə Məmun da özündən əvvəlki xəlifələrin yolunu tərk etməmiş və sırf o ata-babalarının yolunu davam etdirərək Əhləbeytə qarşı sərt münasibətdə olmuşdur. Bugünkü dərsimiz bu qədər. Gələn dərslərdə görüşmək ümidi ilə. Və salamu aleykum və rəhmətullah.